Badamdarda sürüşmənin baş verdiği ərazidəyik. Bildirək ki, atmosfer çöküntülərinin artması ilə əlaqədar bu ərazidə sürüşmə yenidən aktivləşə bilər və mütəxəssislər bildirir ki, ərazidə toplanmış yağış suyu kütləsi torpağın dərin süxurlarına nüfuz edərək məndən sağda gördüyünüz fərdi yaşayış evləri üçün təhlükə yarada bilər. Yanvarın 28-də Badamdarda baş verən torpaq sürüşməsindən dərhal sonra Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları tərəfindən ərazidə monitoring işləri aparılaraq, prosesin baş vermə səbəbləri, sürüşmə kütləsi haqqında məlumat toplanıb, onun parametrləri və ölçüləri müəyyənləşdirilib. Sürüşmə kütləsi üzərində suxurların az da olsa yer dəyişməsi, buna sürüşmənin aktivləşimi demək olmaz hələ. Yəni elə bir proses hələ ki yoxdur, müşahidə eləməmişik. Atmosfer yağıntılarının təsirindən proses aktivləşə bilər və yuxarıda gördüyünüz həmin o suxur kütləsi yerini dəyişə bilər. Yəni gözlənilir. Yolda toplanıb qalmış, hələ də formalaşmamış suxur kütləsi, yəni sürüşmənin dil hissəsində atmosfer yağıntılarının yol boyu axaraq həmin ərazidə toplanması həmin suxur kütləsinin yaşayış evləri istiqamətində hərəkətinə təsir göstərə bilər. Bundan başqa Səbari rayon icra hakimiyyətinin, o cümlədən kommunal xidmətlərin və su kanal idarəsinin əməkdaşları tərəfindən əraziyə toplanan yağış suyu xaric edilərək suyun sürüşmənin aşağı hissəsində yerləşən evlərə dolmasının qarşısı alındı. Qeyd edək ki, torpaq sürüşməsi zamanı bir ictimai yaşayış obyekti və iki ev zərər görüb. Elə bu məqsədlə səhər saatlarından etibarən Səbari rayon icra hakimiyyətinin əməkdaşları tərəfindən aktivlik müşahidə olunan əraziyə yaxın yerləşən fərdi yaşayış evlərinin sakinlərinin təhlükəsizliyini təmin etmək məqsədi ilə onların evlərini müvəqqəti tərk etmələri tövsiyə olunur və bununla bağlı bildirişlər verilir. Bildiriş sizə təqdim eləyəcəyik. Xahişim, onu qəbul edin və əgər zərurət varsa daşınmada hansısa bir yəni nəqliyyat vasitəsi biz tərəfdən icra hakimiyyəti tərəfindən hansısa köməkliyi lazımdırsa deyin biz təmin eləyək, yəni yaxın günlərdə evi tərk eləyin. Təlimatla tanış olduğum təhlükəsizlik qaydalarına riayət eləmək şərti ilə yaxın qohumların evində yerləşəcəyik. Burada nə var indi? Təhlükə varsa gedib haradasa qalmaq da lazımdır. Elə deyil, olmalıdır. Necə deyilir, dövlətin qanunu necədir, biz də həmən qanun qarşısında yəni cavabdehliyimizi özümüz daşıyırıq. Bildiriş verdilər ki, evinizi tərk edin, köməkli lazımdır, köməkli edək, yoxsa özünüz nəsə buranın təhlükəli zonadır, buradan tərk olunmalısınız. Getməyə yeriniz var? Var, bəli, var. Var. Bu günlər ərzində hava şəraitini nəzərə alaraq evləri tərk edib, yaxın qohumları və digər evlərdə yerləşməsi xahiş olunmuşdu. Əlavə olaraq da yəni digər köməkliklər Səbari rayon icra hakimiyyəti tərəfindən göstərilməsi də təklif olunub. Hal-hazırda 20-yə yaxın evə verildi. Yəni artıq bildirişlərin nüsxələri bizdə var və hal-hazırda proses davam etdirilir. Gördüyünüz kimi əməkdaşlarla birgə evlərin insanlarla danışıqlar aparılır və insanlara izah olunur. Onların təhlükəsizliyi, onların ailə üzvlərinin təhlükəsizliyi ilə bağlı izah olunur və sevindirici məqam odur ki, insanlar bunu gördüyünüz kimi anlayışla qarşılayır. Xatırladaq ki, yanvarın 28-də Badamdar şosesinin sağ hissəsində qeyd alınan sürüşmə 2018-ci ildəki torpaq sürüşməsinin baş verdiyi ərazidə aktivləşib.